Şovbiznesdə bir aralar pişik ləqəbi ilə tanınan Günel Ələkbərova yeni klipini onlara təqdim etdi. Bir həsrətin əlindən bir həsrət alar məni. Sən də sevməsən, sən də duymasan, de kim anlayar məni? Uzun fasilədən sonra Günel Ələkbərova onlarda. Çoxluğundan başını itirən Günel həyəcanı azaltmaq üçün dəstəyi xalq artisti İlhamə Quliyevadan gördü. Bu da həyəcanlıyam Gülşahlar, doğrudan da çox həyəcanlıyam. İlhamə xanım bizim gözəl Gülşələrimizdən birində istirahətdəydi. Sırf mənim təqdimatıma gəlmək üçün dedi ki, yox, Günel, gələcəm. Bir qar yağmışdı dizəcən. Mən dincərdim yerə. Bu zaman gəlsin, sənə desinlər, necə mənə deyirlər, xanım İlhamə. Mənim çox xoşum gəlir. Elə sən doğadı qazan, xanım Günel. O, bugün Günel xanımsan. Ya bu sənətdə gərək özü layiqli bir sənətkar kimi qəbul etdirəsən, tanıtırasan. Ya da ki, elə-belə orada səviyyədə fırlanmaq, tək ki, mən gəlir. Primadonnamız hətta məsləhətini də əsirgəmədi. Bəzi bizim böyük sənətkarlarımız deyir ki, ərindən boşanan şov biznesə gəlir. Eləsi də var, ciddi olmaq lazımdır. Şit olmaq lazım deyil. Alış gözdən düşməyə. Deyilən, mən birinciyəm, mən birinci olacaq. Bəzilər buna biraz rəng verirlər, çünki özlərinin imkanı yoxdur birinci olmağa. Sadalamaq bu nömrə ilə nominasiya qoymaq düzgündür. Günəli qızı kimi sevən İlhamə xanım, sonuna kimi arxandayam deyib, Günəli daha da həvəsləndirdi. Amma mən heç kəsə icazə vermərəm ki, Günəli sındırsınlar, Günəlin xətrinə dəyilsinlər. Təkcə arzum odur ki, Günəl bəzi mənim dəstəyimi görüb çaşan insanlardan olmasın inşallah. Çox tezliklə sənin toyunda hamımız keçək belə... Qeyd eləyəcək səhəmətdə oyum. Təqdimata geciksə də, özünü çatdıran Aygün Kazımova İlhamə xanımın adını eşidər-eşidməz qaçaraq içəri girməyə çalışdı. Prima donnamız burada, ona görə deyirəm, çək gəlin, tez özümü çatdırım. Məkana daxil olan kimi Günəli tez tələsi təbrik eləyən Kazımovanı İlhamə xanımın yanında gördü. Aygün xanım da prima donnanın sözlərinə qoşulub, Günelə dəstək oldu. Bizim primadonnamız dəstək olandan sonra biz nə çarəyik? Mən Günəli çox istəyirəm. İnsanla bir yola çıxarsan, özdə necə yola? O zaman insanı tanıyarsan. İnsanlığında zərrə qədər belə şübhəm də olmayıbdır. Kənardan belə görünməyinə baxmayaraq çox gözəl, çox təmiz ürəyi var. Günəl mənim canımdır. Günəl də fürsət bu fürsətdir deyib Kazımovaya olan sevgisini etiraf etdi. Bəli, mən Aygün xanımı sevirəm. Mən bu etirafı elədim. Çoxları da buna baxsınlar, bir nəticə götürsünlər. Bəziləri ki, barədir ki, bunun boyunlarını almırdı. Artıq mənim etirafımdan sonra onlar da nəticə götürdülər özlərinə. Mənim istərim babudur, baxın. Bu mənim istərimdir. Mehriban şovbiznes nümayəndələri oxudular, oynadılar, əyləncəni doyunca yaşadılar. Tədbirin sonunda Günel mikrofonumuza ürəyini boşaldıb, səs salacaq açıqlamalar etdi. Kim bostanıma daş atacaq, mən onun bostanında daş qalaq eləyəcəm. Dəymə mənə, dəyməyəm sənə. Arxamca kimsə danışmasa, mən haradasa pis olaram. Danışsınlar da, danışsınlar. Mən xoşbəxtəm. Xoşbəxt Günəli qonaqları ilə baş-başa buraxıb, keçək növbəti sujetimizə.